Burada bize hiç kimse sebep göstermiyor her hazırda. Yalnız onu bildi ki Balaca kardeşim işine bağlı ezamiyete giderken Türkiye'ye o aeroportta onu saklayıblar ve deyiblər ki ülkeden çıkışın qadağandı. O da soruşup qadağanı kim koyup deyiblər ki Daxişlər Nazirliği koyup. Yani əlavə məlumat da deyiblər Daxişlər Nazirliğinden alabilirsiniz. Biz de hiçbir məlumat verə bilmərik. Yani indiki halda diğer bir qohumumuz da uzak qohumumuz da gedəndə onu da saxlayıblar aeroportta bırakmayıblar. Yani biz konkret siyahıda kimlerin olduğunu bilmirik. Güman edildi ki, Qubat müəllimin kardeşlerine, Vüqar istesinin olmağına, kardeşlerine koyulub. Ola bilər ki, o siyahı daha geniş olsun. Çünkü eğer bizim hansısa bir ikinci dereceli qovumuza da bu cür qadağa koyulubsa, demek ki, siyahıda başkalarında olması mümkündür. Ona göre biz Daxişlər Nazirliğine müraciət eləmişik soruğu ilə ki, kardeşlerin adından, bir de o dediğim qovumuzun adından ki, ölkədən çıxışla bağlı qadağa koyulub mu, koyulubsa, hansı səbəbdən qoyulub? İndi cavabı gözləyirik. Cavab verilmir. Xeyr, hələ cavab verilmir. Evdən çıxanda çox ehtiyatla çıxıram. Çox ehtiyatla çıxıram ki, bu dəqiqə məni tutacaqlar. Gecə get başqa yerdə qalıram, oradan gəlirəm. Gör nə günə qalmışıq ki, gör nə günə qalmışıq ki, öz evimizdən, öz doğma evimizdən çıxmağa biz ehtiyat edirik. Mən sizə deyərdim ki, bu hökumətin başında duranların bəsirət gözü bağlıdır. Azərbaycanın fəxri olan, Azərbaycanın üçün ən əhəmiyyətli olan iqtisadçı alim, professor belə bir alimi götürüb indi bax salıblar məhbəsə. Məhbəsdə elə bir onu elə bir ki ölüm hökmü oxuyublar. Belə yaramaz. Mən arzu eləyərdim ki bu hakimiyyətin bəsirət gözü açılsın. Bu dünya belə getməyəcək. Dünya fırlanır. Axı Bəxtiyar Vahabzadənin bir sözü var. Axı dünya fırlanır. Fırfıradır bu dövran. Ay zəlilər, əl çəkin. Qalmadı millətdə qan. Ay zəlilər, əl çəkin. Şişli tuluq qarnınız, turpa dönüb rənginiz. Sahibi imkansınız. Başqadır ahənginiz. Şah damarı tutmuşsunuz. Qopmadı mı ənginiz? Gözlərə çökmüş duman, ay zəlilər, əl çəkin. Qalmadı millətdə qan, ay zəlilər, əl çəkin. Bəsli yetər, oğrunu doğrulara qatdınız. Fitnə fəsad fəndilə arzunuza çatdınız. Çox düşünən başları göylərə yollatdınız. Almalını aldınız, satmalını satdınız. Qaldı sarımsaq, soğan, ay zəlilər, əl çəkin. Qalmadı millətdə qan. Ay zəlilər, əl çəkin. Qubat bəydən əl çəkin. Qubat bəydən əl çəkin. Qubat bəyə azadlıq. Qubat bəyə azadlıq. Azadlıq, azadlıq tələb edirik.